Azərbaycan televiziyasının efirində sabiq millətvəkili Cümşüd Nuriyev qalmaqallı çıxış edib. Unikal.org xəbər verir ki, Rüfət Həmzəyevin aparıcısı olduğu əsas məsələ verilişində qonaq olan Cümşüd Nuriyev Qarabağ savaşında döyüşən qadın batalyonu haqqında xoşagəlməz sözlər deyib. Xalq cəbhəsinin dövründə xanım Xəlilovanın başçılığı ilə bir qadın batalyonu var idi. Ölkədə nə qədər ərindən boşanmış, küçədə qalan qadınlar var idi, bunlar kişi söyüşləri ilə orada idilər.